Erməni silahlı qüvvələrinin təcavüzü nəticəsində Ağdam rayonunun yaşayış məntəqələrinə dəymiş ziyan müəyyənləşib. Rayon icra hakimiyyətindən verilən məlumata görə ermənilərin dinç yaşayış məntəqələrimizi atəşə tutması nəticəsində 1425 yaşayış evinə ziyan dəyib və həmin evlərdən 29-u tamamilə dağılıb, 1396 evə isə qismən ziyan dəyib. Bununla yanaşı rayon ərazisində 39 qeyri-yaşayış obyektinə ziyan dəyib ki, onlardan 3-ü tam dağılıb və hadisə nəticəsində 59 sahibkar subyekti ziyan çəkib ki, onlardan ikisi tam dağılıb, 24 sosial obyekt, bir inzibati bina zərər çəkib və rayon ərazisində vətəndaşlara məxsus 28 nəqliyyat vasitəsinə ziyan dəyib, 6734 heyvan tələf olub.